Uşağın oynağından, ayağından gələn şaqqıltı səsi nədir? Normaldırmı? Bunun səbəbi nədir? Bu haqda danışacağım. Belə ki, dəyərli valideynlər, çoxunuzu narahat etdiyi bir nüans uşağın ayağını hərəkət elətdirərkən oradan gələn şaqqıltı səsidir. Bu, çox vaxtı tamamilə normal bir haldır. Çünki uşaqlarda əzələlərin oynaqlara birləşən hissələrindəki vətər bağ aparatının tam formalaşmamasına bağlı hərəkət zamanı ayaqdan çıxan şaqqıltı səsi tamamilə normaldır. Amma bəzi hallarda unutmayaq ki, evladınızda ayağında və oynaqlarında gələn bu səs kalsi və D vitamin metabolizması pozğunluğunun səbəbi ilə ola bilər ki, bunu da unutmamalıyıq və evladınızın D vitamini səviyyəsinə, D vitaminin profilaktikasını aparılmamasına, D vitamin əksikliyinin olub-olmamasına da diqqət etməyiniz lazımdır. Bundan başqa oynaqda bağ aparatının zəif olması uşaqlarda sıx-sıx oynaqlarda çıxıqların yaranmasına səbəb ola bilər. Belə olduğu təqdirdə uşağın əlindən tutaraq dartma və ya bəzi sərt hərəkətlər etməkdən də qaçmalısınız ki, çıxıqların, sınıqların qarşısını almış olasınız. Belə ki, oynaqda əmələ gələn şaqqıltı səsi uşaq böyüdükcə tamamilə öz-özünə heç bir müalicə etmədən keçib gedəcəkdir.